Salamlar gənclər, bu dəfə sizinlə artıq növbəti mövzumuz olan əməliyyat sistemi mövzusunu keçmiş olacağıq. Ümumiyyətlə, əməliyyat sisteminin adını artıq biz bir neçə mövzuda eşidirik. Hansı mövzularda eşitmişik? Kompüterlərin proqram təminatı olsun, həmçinin qurğular olsun, əməliyyat sistemlərinin adını eşitdik və artıq nihayət gəldik, əməliyyat sistemləri nədir? Əməliyyat sistemlərindən harda istifadə edirik? Ümumiyyətlə, əməliyyat sistemləri kompüterdə bütün elementlər olsun, proqramlar olsun, hamısının işləmə qabiliyyətini təmin edən proqramlar toplusu olmuş olacaqdır. Yəni, müxtəlif proqramlara giriş etmək üçün, müxtəlif proqramlarla işləmək üçün müəyyən bir mühit yaratmış olur. Belə deyə bilərik ki, deməli, kompüterlərin işlərini idarə edir. Kompüter işə, ümumiyyətlə, ilk olaraq işə salınarkən əməliyyat sistemi yüklənmiş olur. Məsəl üçün, digər proqramlardan əvvəl ilkin olaraq əməliyyat sistemləri yüklənir. Daha sonra isə o əməliyyat sistemi ilkin olaraq hara yüklənir? Demişdik ki, əməli yaddaş qurğusuna yüklənir və digər proqramların işləməsi üçün müəyyən bir mühit yaradırdı. Hətta biz bunu BIOS konfiqurasiyasında da qeyd etmişdik ki, o deməli BIOS proqramının yüklənməsinə qeyd etmişdik. İlkin olaraq əməliyyat sistemini xarici yaddaş qurğusu olan, deməli HDD-dən, sərt diskdən götürürdü, əməli yaddaş qurğusu olan RAM-a yükləmiş olurdu. BIOS konfiqurasiyasını da bu şəkildə deyirdi. Hətta bura toxunmuşkən qeyd edək ki, bizdə bot prosesi var idi ki, həmin bu proses bizdə bot prosesi adlanırdı. Amma qurğuların yoxlanılması, məsələn, əməliyyat sistemi yüklənəndən sonra qurğuları yoxlayırdı. Qurğularda hər hansısa bir problem olarsa bip səsi gəlirdi. Artıq qurğuların yoxlanılma prosesi bizdə postuydu. Həmin proseslər qurğuların yoxlanılmasında hər hansısa bir problem yoxdursa normal şəkildə proqram işləmiş olurdu. Deməli, indi baxıram əməliyyat sistemlərinin adını demişdik ki, informatika 3 bölmədən ibarət idi. Hardware, brainware, software. Bu üçü haqqında həm də təkrar etmiş oluruq. Hardware-də aparat qurğuları, brainware-də alqoritmik təminatı, software-də isə proqram təminatını öyrəndik keçən mövzuda. Demişdik ki, software özü 3 bölmədən ibarət idi. Sistem proqram təminatı, tətbiqi proqram təminatı, bir də instrumental proqram təminatı. Burada sistem proqram təminatında qeyd edə bilərik ki, sistem proqram təminatının daxilinə aid idi dedik baza proqramları. Baza proqramlarına aid idi əməliyyat sistemləri, əməliyyat örtükləri və şəbəkə əməliyyat sistemləri. Həmin bu əməliyyat sistemlərini də gəlib burada keçmiş oluruq. Deməli, əməliyyat sistemlərini də müəyyən əlamətlərinə görə təsnif edirik. Nəzəri hissə olaraq əməliyyat sistemlərindən təsnifatı ilə bağlı sual düşə bilər. Əməliyyat sistemlərini nəyə görə təsnif edə bilərik? Baxırıq, əməliyyat sistemlərini yerinə yetirdiyi məsələlərin sayına görə ən asan budur məsələlər. Bir məsəlli ola bilər, çox məsəlli ola bilər. Baxaraq sonra hansı rahat olar? İstifadəçi sayına görə. Bir istifadəçili, çox istifadəçili. Deməli, məsələlərə görə bir məsəlli, çox məsəlli. İstifadəçinin sayına görə, deməli, bir istifadəçilik, çox istifadəçili. Prosesorların sayına görə bir prosesorlu, çox prosesorlu. Sonra nə var? Prosesorun mərtəbəliyinə görə ki, bilirik ki, məsəl üçün 64 mərtəbəlidirsə, mən 64 bitdən artıq, məsəl üçün Word məndə Office proqramları 64 bitli götürür. Mən artıq bitli və yaxud da aşağı bitli yükləyə bilmərəm. Ona uyğun şəkildə yükləyirəm. Deməli, burada fikir veririk. Prosesorların mərtəbəliliyin sayına görə 8, 16, 32, 64 mərtəbəli ola bilirlər. Deməli, məsəl üçün daha sonra qeyd edirik, bunu qeyd etdik. Bunlar rahatdır, yadda saxlamaq rahat olacaq. Bir də var idi, nələrə bölünürdü. Deməli, dedik ki, istifadəçi interfeysinə görə əmrli var, obyekt yönümlü var. Əmrli nədir və yaxud da mətn formatında gedəcək. Burada təbii ki, məsəl üçün demişik ki, MS-DOS əməliyyat sistemi indi qeyd edəcək əmr interfeysində işləyir ki, məsəl üçün hər hansısa bir yerə daxil olanda müəyyən bir kod əmr yazmalıyam. Bu da əmrlidir. Yəni, hər hansısa bir əməliyyatı yerinə yetirmək üçün klaviaturada müəyyən bir əmr daxil etməliyik. Obyekt yönümlü isə qrafikidir. Əmr daxil etmək üçün xüsusi düymələr, menyular mövcud olur artıq burada. Biz burada məsəl üçün Windows əməliyyat sistemində obyekt yönümlüdən istifadə edirik. Deməli, istifadəçinin interfeysinə görə, yəni bilirik ki, interfeys əlaqə deməkdir. Belə yadda saxlaya bilərsiniz. İstifadəçinin kompüterlə əlaqəsinə əsasən, interfeysinə əsasən bölünür. Biz demişik ki, MS-DOS-la necə işləyə bilirik, əmrli işləyirik, obyekt yönümlü isə digərlərində olur. Belə bu formada yadda saxlaya bilərsiniz. Ən rahatı budur ki, istifadəçinin kompüterlə əlaqəsi, əməliyyat sisteminin əlaqəsi bilirik ki, MS-DOS-da əmrli olduğuna görə əmr vasitəsilə olacaq. Bəli, burada isə qrafiki formada olur. Deməli, növbəti gəlir bizdə bunları qeyd etdik. Növbəti gələcək informasiyanın emalı rejiminə görə, bir də resurslardan istifadə tipinə görə. Resurslardan istifadə tipinə görə rahatdır. Resurslar nədir? Mənbədir. Hansı mənbələrdən? Şəbəkədən istifadə edə bilərəm, lokal şəbəkədən və yaxud da ümumiyyətlə şəbəkədən istifadə edirik. Lokal deməli, kompüterin öz resurslarını. Lokal öz daxilində olan resursları idarə etmiş olacaq. Şəbəkə isə artıq
bir çox kompüterlərə öz resurslarını paylamış olurdu. Şəbəkədəki bütün kompüterləri idarə etmiş olacaqdır. İnformasiyanın emalı rejiminə görə bunu necə yadda saxlayırıq? Deməli, informasiyanın emalı rejiminə görə fikir veririksə, emalı nə olacaq? Paket emalı olacaq. Sonra emal edirəmsə müəyyən mənə vaxt lazımdır. Baxırıq, real vaxt miqyaslı və vaxt bölgüsü lazım olacaq. Deməli, informasiyanın emalı rejiminə görə vaxtı yadımızda saxlayırıq və paket emalı. Elə adı ilə birbaşa əlaqəlidir. Deməli, paket emalı nə olacaq? Proqram uyğun olaraq tapşırıqlar paketlər şəklində ötürmüş olacaq. Vaxt bölgüsü də ki, müəyyən bir xidmət əsasında tapşırıqları yerinə yetirməsi ilə bağlı olacaq. Real vaxt miqyaslı isə əməliyyatları müəyyən bir sıra ilə ərzində baş verməsi olacaq. Sadəcə bizdə düşür hansı növləri var və hansılardır. Yəni konkret açıqlamalarını soruşmur. Biz də bildik, ümumi təkrar etsək, məsələ məsələdir, elə bir məsələ, çox məsələ. İstifadəçi interfeysinin tipinə görə, yəni burada proqramla əlaqə əmrli ola bilər, obyekt yönümlü ola bilər. Sonra dedik, prosesorlara bir prosesorlu, çox prosesorlu ola bilər. Daha doğrusu, bəli, istifadəçilərə görə də o formadadır. Prosesorların mərtəbəliyinə görə bir də dedik ki, informasiyanın emalına rejiminə görə, bir də resurslardan istifadə. Resursun mənbəni ya kompüterin özündən, ya da şəbəkədən götürə bilirdik. Bunları da qeyd etdik. İndi gəlirik növbəti sistem, gəlir əməliyyat sistemlərinin ailəsi. Hansı əməliyyat sistemləri var? MS-DOS-dur, OS2-dir, Unix-dir, MS Windows-dur, MacOS kimi müxtəlif əməliyyat sistemlərini qeyd etmək olar. İndi baxıram, birinci MS-DOS əməliyyat sistemləri haqqında danışmışıq. Daha doğrusu, görün başqa əməliyyat sistemi haqqında məsələn məlumat qeyd etmişəm, burada yoxsa yox. Deməli, burada Unix əməliyyat sistemi arada qalmışdı. Gəlin elə burada qeyd etmişkən MS-DOS əməliyyat sistemi haqqında da danışarıq. Unix əməliyyat sistemi ailəsinə baxırıq. Bunlar bayaqdan deyirik, əməliyyat sistemi istifadəçi sayına görə, məsələlərinə görə, sonra dedik ki, paket emalına görə bölünürdü. İndi baxırıq Unix əməliyyat sistemidir. Unix əməliyyat sistemi yarandı 1969-cu ildə. Nəyi yadımızda saxlayırıq? Çox istifadəçili, çox məsəlli və 32 mərtəbəlidir. Prosesorda mərtəbələrin sayı 32 mərtəbəli olmuş olacaqdır. Bu əməliyyat sistemi demək olar ki, bir sıra hal-hazırda istifadə edilən tətbiqlər mövcud olur. Unix əməliyyat sisteminə aid edilən şəbəkə əməliyyat sistemini təşkil etmiş olur. Ən gənc nümayəndəsi isə Unix-in Linux-u bura aid etmiş olacaqdır. Ümumiyyətlə, bu əməliyyat sistemi haqqında nəyi qeyd edə bilərik? İcazəsiz faylların icazəsinə müraciəti mühafizə, elə bil ki, icazəsiz fayllara, icazəsiz girişi mühafizə etmək üçün də mühafizəsini təmin etmiş olur Unix əməliyyat sistemi. Unix əməliyyat sistemini qeyd etdik ki, əsas nədir, nəyi bilməliyik? Çox məsəlli, çox istifadəçili və 32 mərtəbəlidir. MS-DOS əməliyyat sistemi haqqında danışacağım, çünki o lazımdır bizə, belə qəbula düşür. Deməli, Unix əməliyyat sistemi haqqında danışdıq. Sonra MacOS Macintosh'dur. MacOS artıq bizə qrafiki interfeysə malikdir. Məsəl üçün, MS-DOS əməliyyat sistemi bizdə mətin tipli, daha doğrusu əmr tipli interfeysdə əmrlə işləyir. Demişdik ki, əməliyyat örtükləri MS-DOS əməliyyat sisteminə görə yaranır. Çünki istifadəçilər əməliyyat sistemində, əmr interfeysində olduğuna görə rahat işləyə bilmirdi. Ona görə əməliyyat sistemlərinin üzərində əməliyyat örtükləri yaranır. MS-DOS əməliyyat sistemlərinə görə. Deməli, bu sonra dedik MacOS-dur. MacOS dedik ki, MacOS və yaxud da Macintosh qeyd edə bilərik. Qrafiki interfeysdə işləmiş olur. Apple şirkətinə məxsus idi. Hardasa bundan sonra məsəl üçün planşetlər falan da növbəti illərdə artıq deməli planşetlər də yaranmış olur. İlk dəfə olaraq qrafiki interfeysə malik olan yaradılmış deməli əməliyyat sistemi olacaqdır. Deməli, sonra belə deyim, həm də təhlükəsizlik baxımından da rahatdır. Virusla yoluxma halları da demək olar ki, yoxdur. Bu MacOS haqqında qeyd edəcəklərim idi. MacOS haqqında bu qədər kifayət edir. Sonra OS2-dir, Solarius kimi əməliyyat sistemlərini qeyd etmişik. OS2 nədir? OS2 demək olar ki, 1987-ci illərdə yaranması hardasa təsadüf edir. Bu, demək 1969, bəli, bu isə 1987-ci illərdə yaranması təsadüf etmiş olacaqdır. Bu isə bizdə nə olacaq? Qrafiki interfeysli olacaqdır. Yenə bu çox məsəlelidir və 32 mərtəbəli olacaq. Deməli, OS2 dedik ki, 32 mərtəbəlidir, qrafiki interfeyslidir və çox məsələlidir. Amma belə deyək ki, bunun çatışmazlığı var.
az sayda tətbiq proqramları olduğuna görə az istifadəçilidir. Yəni bura çox istifadəçili olmayacaq, çox istifadəçili deyil. Deməli, çox məsəlli və 32 mərtəbəlidir OSCE. Mən Unix haqqında da dedim, çox məsəlli, çox istifadəçili 32 mərtəbəli idi. Bu isə çox istifadəçili olmayacaq tətbiqi az olduğuna görə. İndi gəlirəm MS-DOS və MS Windows və MS-DOS əməliyyat sistemləri var. MS Windows haqqında düz növbəti dərsdə keçəcəyik. Windows 11 haqqında hətta keçəcəyik. Windows əməliyyat sistemi haqqında qeyd edirik ki, indi istifadəçilər üçün rahat işləməsi üçün rahat mühit yaratmış olur. Hər kəs, hətta balaca uşaqlar belə Windowsda girib istifadə etmiş olur rahat şəkildə. Qrafiki interfeysi istifadə edilir. Rahat qrafiki interfeysi var. Çox məsələlidir, çox istifadəçilidir. Hər kəs istifadə edə bilir və qrafiki interfeysə malikdir. Hal-hazırki dövrə qədər də Windows'un müxtəlif versiyaları vardır. Hansılardır? Windows ME-dir, NT-dir, Vista'dır, Windows 7-dir, 8-dir, 8.1-dir, 10-dur. Hal-hazırda 10, 10 Pro-dur, 10 Plus-dur. Həmçinin 11 Windows əməliyyat sistemləri artıq istifadəyə verilib. Bu belə MS Windows haqqında da danışdığımıza görə qalır MS-DOS əməliyyat sistemi. MS-DOS əməliyyat sistemləri dedik ki, əmr interfeysi ilə işləyir. Həmin bu, mən niyə bunu nümayişə verməmişəm? Çünki burada qələmlə danışanda biraz çətinlik olur da, olsun eyb yox. Deməli, dedik ki, MS-DOS əməliyyat sistemi bizdə əmr interfeysi ilə işləmiş olurdu. Bir istifadəçilidir, bir məsəllidir. Ümumiyyətlə, bu əməliyyat sistemləri ilə işləmək, demişik ki, klaviaturada, məsəl üçün, hər hansısa bir əmrə daxil etmək çətin olduğuna görə, hər bir istifadəçi interfeys baxımından işləyə bilmədiyinə görə, ona görə bir istifadəçili, bir məsəlli idi. Bir istifadəçili, bir məsəllidir. MS-DOS əməliyyat sisteminin çatışma cəhətlərindən də biri dedik ki, istifadəçilər üçün çətinlik törətməsi idi. Buna görə də çox vaxt MS-DOS əməliyyat sistemlərindən istifadə edilmir. Əməliyyat sistemində təhlükəsizlik də aşağı səviyyədə olur, fikir versək. MS-DOS əməliyyat sistemi ilə bağlı bizdə qəbula düşən suallar var burada. Sadəcə görək MS-DOS-la bağlı burada nəyi qeyd etmişik? Bunu qeyd etdik. Bəli, MS-DOS-un əsas fayllarına baxırıq. Giriş baza sistemləridir. Bu, əlavə məlumat kimi yadda saxlaya bilərsiniz. Bu heç qəbula düşmür. Sadəcə əlavə məlumat olaraq baxa bilərsiniz. Deməli, sonra gəlirik burada növbəti hissə. MS-DOS əməliyyat sistemləri və Windows əməliyyat sistemlərinə baxanda faylların adlandırılması var. Ki, məsəl üçün qeyd edirəm. Bu arada bunu yaddan çıxartmırıq. Faylların adlandırılması və faylların ad genişlənməsi var. Ümumiyyətlə, əməliyyat sistemlərində əsas hansı konfigurasiyalar var? Əməliyyat sistemlərinin yüklənməsi prosesini dedik. BIOS prosesi, botdur, post haqqında məlumat verdim. İndi gəlirik fayllar. Faylların ad genişlənməsi haqqında danışmağa. Ümumiyyətlə, fayl nədir? Kompüterin yaddaşında saxlanılan, ümumi ad altında saxlanılan, ümumi verilənlər yığını fayllar olmuş olacaqdır. Fayllar hansı fayllar var? Fayllar icra olunan fayllar var. Burada qeyd etməmişəm. Deməli, icra olunan fayllarımız var, sənədlər var, icra olunmayan fayllar. İcra olunan fayllar, belə deyim, müəyyən bir əməliyyatı yerinə yetirən sistem tərəfindən yaradılan fayllar olacaq. İcra olunmayan fayllar isə həmin bu sarı rəngli, yəni istifadəçinin yaratdığı fayllar həmin bu icra olunmayan fayllara aid edilmiş olacaqdır. Faylların adlandırarkən fayllar iki hissədən ibarət olur. Ümumiyyətlə, bu hissəyə hələ baxmırıq. MS-DOS hələ ki bizə lazım deyil. Ümumiyyətlə, faylların adları bu şəkildə olur. Faylları adlandırarkən faylların ad hissəsi, bir də faylların genişlənmə hissəsi olur. Bəs faylların ad hissəsi nəyə lazımdır və yaxud da genişlənmə hissəsi nəyə lazım olur? Deməli, fikir veririksə, faylların ad hissəsi nöqtəyə qədər olan hissə, faylın ad hissəsini, nöqtədən sonra olan hissə isə faylın ad genişlənməsini, genişlənmə hissəsini bildirir. Yəni, faylın hansı tip sənədə aid olduğunu bilmək üçün faylların genişlənməsindən istifadə edilmiş olur. Faylların genişlənmələri böyük və yaxud da kiçik hərfləri qəbul etmiş olacaqdır və yaxud da fayl və yaxud da proqramları, sənədləri məsəl üçün adlandırarkən genişlənmələrdə müəyyən məhdudiyyətlərdən istifadə edilir. Əlavə olaraq məhdudiyyətləri qeyd etməmişdən əvvəl bunu qeyd edim ki, MS-DOS əməliyyat sistemində fayl və yaxud da baxırıq, MS-DOS əməliyyat sistemlərində faylların və kataloqların adları maksimum. Yəni, bu sol hissə də MS-DOS-da. Bunu yadımızdan çıxartmırıq. MS-DOS-da sol hissədə maksimum 8 simvol ola bilər faylın ad hissəsində. Bir də genişlənmə hissəsində isə maksimum 3 simvol ola bilər. Bu MS-DOS-a aiddir. MS-DOS fərqli olduğuna görə 8-3 prinsipi var. Amma biz Windows əməliyyat sistemindən istifadə edirik. Fikir verirsək, Windows əməliyyat sistemində fayl və qovluqların adında maksimum, yəni bu sol hissədə maksimum 255 simvol ola bilər. Yəni, ümumi 255, genişlənmə hissəsində isə 3 və yaxud da 5, 8, yəni daha artıq ola bilər. Daha doğrusu 3-5 arasında olur. 5 nəymiş? Daha doğrusu 8 nəymiş? 3-5 arasında dəyişmiş olur. 8 sadəcə MS-DOS-un ad genişlənməsi hissəsində
istifadə edilə bilər. Bəs mən bu faylları və yaxud da sənədləri adlandırarkən hansı simvollardan istifadə edə bilmərəm? Gəlin baxaq. Deməli, bunu bura gətirirəm. Aha, deməli, gəldik bura, növbəti hissə. Deməli, fikir veririk. Fayl burada bayaqdan deyirik. Fayl yaddaşın bir hissəsində ümumi adı altında saxlanılan verilənlər yığımı idi. Bəli, növləri icra olunan sənədlər fayllarını qeyd etmiş oluruq. Ümumiyyətlə gəlirik burada fikir veririksə, növbəti hissə faylları adlandırarkən dedim ki, bəzi simvollardan istifadə etmək olmaz. Hansılardır bu? Deməli, fayl və qovluqların ad hissəsində, həmçinin genişlənmə hissəsində istifadə edə bilmərəm. Həmin bu simvollardan istifadə edə bilmirik. Deməli, bunu necə yadda saxlayırıq? Mən belə, məsəl üçün, böyükdür, kiçikdir işarəsi. Bu heç böyükdür, kiçikdir. Siləşləri düz siləş var, tərs siləş var. Sonra tərs sola sağa siləş var. Bir də belə. Oldu, artıq 5-ni qeyd etdim. 5-ni qeyd edəndən sonra dırnaq işarəsi var. Dırnaq işarəsi, dırnağa oxşayan ulduz işarəsi var. Bunları qeyd etdim. Ulduzdan sonra qoşa nöqtə var. Nə qədər oldu? 3, 3, 6, 7, 8, bir də 9-cu sual işarəsi. Həmin bunlardan faylları adlandırarkən həm ad hissəsində, həm də genişlənmə hissəsində, yəni nə solda, nə də sağda istifadə edə bilmərik. Bu arada nidanı istifadə etmək olur. Bəzən çaşıb nidanı götürürlər. Nida olur, yəni bunu götürmürük. Nidadan ad və genişlənmə hissəsində istifadə etmək olar. Deməli, olmayanlar bunlardır. Əlavə olaraq fayl və yaxud da qovluqları adlandırarkən ad hissəsində istifadə edə bilmədiyim bəzi sözlər var. Amma genişlənmə hissəsində istifadə edə bilərəm. Bu niyə görədir? Məsəl üçün, PRN printeri tanıyır. Mən bunu ad hissəsinə yazsam, məsəl üçün, faylı adlandırarkən, mənə printə verə bilər. Printə müraciət başa düşə bilər bunu. Ona görə də ad hissəsində yox, genişlənmə hissəsində istifadə etmək olar. Deməli, bunlar da necə yadda saxlayacaqsınız? AUX-dur, nulldur, PRN-dir. Fikir verin, AUX-dur, nulldur, PRN-dir. N-lə bitdi. Mən, məsəl üçün, belə yadda saxlayıram ki, John N-lə bitir, John tək qalır, John. John 0-dan 9-adır. Deməli, John 0-dan 9-adır. Bir də LPT 0-dan 9-adır. Məsəl üçün, sizə versə John 9, bunu istifadə edə bilərsiniz ad hissəsində. Niyə görə? Çünki tək John'u istifadə edə bilmərəm də. Amma John'un yanında nəsə olsa istifadə edə bilərəm. Amma John'un yanında, məsəl üçün, John'un yanında hərf olanda istifadə edə bilmirəm. Daha doğrusu, rəqəm olanda istifadə edə bilmirəm. Deməli, bunlar ad hissəsində istifadə edilmir. Amma genişlənmə hissəsində, yəni burada istifadə edilə bilər. Sonra dedik ki, böyük və kiçik hərflə yazıla bilərlər. Həmin bu ümumi şəkildə də bu simvollardan faylların ad və genişlənmə hissəsində istifadə edilmir. Bu belə. Deməli, burada həmçinin mən burada faylın yolunu gördüm. Faylın yolu haqqında məlumat verəcəm. İndi genişlənmələrə gəlmişkən, gəlin faylın genişlənmələri haqqında danışmış olaq. Fayllarda bəzi bu faylın yolunu, faylın maskaları haqqında məlumat verəndə qeyd edəcəm. Birinci gəlirik faylların genişlənmələrinə. Məndə hansı faylların genişlənməsi var? Buradan qeyd edəcəm. Deməli, baxıram faylların ad genişlənməsi var. Məsəl üçün, necə yadda saxlayırıq? Gələk buradan, elə buradan başlayacağım. Faylların ad genişlənməsi. Artıq arxiv fayllarını bilirik də. Arxiv fayllarında win'di, zip'di, ardı, arşiv gedirdi. Məsəl üçün, necə yadda saxlayacaqsınız? Zip'i məncə bilməyən yoxdur arxiv fayllarında. Sonra, mən bunu biraz oxşadıb yadda saxlamışdım. Necə? Məsəl üçün, arş, sonra jar gəldi. Jar, sonra r-lə başladı, rar, sonra tar. Belə vurğu kimi yadda saxlaya bilərsiniz. Bir dənə də fərqli cab var. Deməli, buradan arxiv fayllarından arşiv, arş, jar, tar, rar, zip, belə yadda saxlaya bilərsiniz. Daha sonra nə var burada? Elektron poçt, məsəl üçün fərqli nə var burada? Kömək faylı help. Bunu belə yadda saxlayacaqsınız. Daha sonra internet səhifələri HTML gedir də. HTML-i yadda saxladığına görə HTML, ML, belə fikir verik. XML, WML, HTML, PHP-ni fərqlidir. Bunu indi müxtəlif yolla yadda saxlaya bilərsiniz. Daha sonra kitabxana library. Bu formada yadda saxlayırsınız. Digərlərini də indi uyğunluq olaraq yadda saxlamaq olar. Müəyyən bir bənzətmə ilə. Deməli, sonra burada səs və yaxud da elektron poçt faylları PST pub'dır. Deməli, əslində poçtdursa, poçt, PST pub. Bu formada yadda saxlaya bilərsiniz. Deməli, səs və video fayllarını. Məncə video fayllarından, daha doğrusu bura MP4 yazmamışam, MP4 var. Video fayllarından MP3 səs faylının aid olduğunu hamı bilir. MP4 oldu video.
Burada biraz uyğunluq olaraq yadda saxlamaq olar. Məsəl üçün, səs faylı, daha doğrusu MP4, MPG. Bunlar video olacaq. Sonra səs faylından AMR səs faylı olacaq. AV isə video demirəm, video. AV video faylı olacaq. Daha sonra videoya, video deyirəm də, VOP aid ediləcək. Yenə video deyirəm, FLV video faylına aid ediləcək. MP4, MPG isə video faylıdır. Bunu qeyd kimi kənara yazıb müəyyən üsulla yadda saxlamaq olar. Səs faylından AV artıq videoya aid edildiyinə görə AMR səsdədir. Sonra bu MIDI-də səs videodan daha qısadır. MIDI bura aid ediləcək. MP3 və WAV kimi. Elə bir biri VOP-dur, biri WAV-dır. VOP videodursa, WAV-la başlayan səsdə olacaq. Belə müəyyən bir uyğunluqla yadda saxlaya bilərsiniz. Daha sonra gəlir burada faylların ad genişlənməsində. Bu ən rahatları buradadır. Sistem olacaq. Sonra backup faylların sürəti, ehtiyat sürəti yaradırdığı backup olacaq genişlənməsi. Pascal baş hərfidir, Pascaldır. Basic basdır. PowerPoint bilirik. PPT, PPTX-dir. Bir də poddur, icra olunan, daha doğrusu poddur. Bu formada yadda saxlayırıq. PPT, PPTX-i bilirsiniz, bir dənə poddur. Verilənlər bazası Access-in özü ACSDB-dir. Baxırıq MDB, ACSDB, DB, bir də DAT. Verilənlər bazası Access-ləndir. Excel-də XLS-X-dir. Buradan qeyd etməmişim. XLS-X də var. Sonra bunlar qalır. İndi bunları necə yadda saxlayırıq? Bilirik ki, bizdə giflərimiz, animasiyalar göndəririk bir-bir WhatsApp-da bir-birimizə. Həmin bu gif şəklində olur. Animasiyaların genişlənməsi gif olacaq. Rəsmlərimiz JPG əslində həmçində BMP formatında saxlanılır. Amma burada indi raster paint redaktorlu rəsm faylları. Rəsm faylları BMP olacaq. Artıq telefonda saxladığımız şəkilləri isə JPG olacaq. Deməli, rəsmlər BMP, şəkillər isə JPG olacaq. Şəkli bilən var, artıq rəsmi də ona uyğunlaşdırmaq olar. Daha sonra növbəti gəlirdi burada faylların ad genişlənməsində. Formatlaşdırıla bilən mətn faylları Doc, Docx Word-ə aiddir. Əlavə olaraq Doc, Docx, Dot. Bunlar Word-dür, məsəl üçün mətn tiplidir. RTF də mətn tipli fayllara aid edilmiş olacaq. Burada formatlaşdırıla biləndir, fikir verirsiniz. Formatlaşdırıla bilməyən TXT-dir. Bir də var, icra olunan COM-XN-i artıq hamı bilir. İcra olunan faylların genişlənməsinə aid edilmiş olacaq. Əmr fayllarının genişlənməsi də BAT-dır. Deməli, bu belə faylların genişlənməsini indi müxtəlif üsullarla yadda saxlaya bilərsiniz. Bir də faylların axtarıcı zamanı bəzi simvollardan istifadə edilir. Məsəl üçün, ulduz işarəsi ixtiyari sayda, yəni en qədər simvol ola bilər. Məsəl üçün, indi testlərdə də görəcəyik, testləri işləyəndə görəcəksiniz. Ulduz işarəsi en qədər simvolu, sual işarəsi isə bir simvolu bildirmiş olacaq. Mən məsəl üçün, Nicat adında olsun, fikir verirsə nöqtə ulduz qoymuşum. Genişlənməsi isə istənilən genişlənmə ola bilər. Yəni, istənilən tipli genişlənmə olar. Nicat adı altında bütün olan faylları bizdə gətirib çıxartmış olacaq. Bu oldu bizdə nə dedik? Faylların adlandırılması zamanı istifadə edilən, daha doğrusu genişlənmələri qeyd etdik. Bir də qaldı bizdə nə? Fayllarda istifadə edilən həmin bu deməli simvollar, çağırılması zamanı istifadə edilən simvollar. Bizdə qaldı faylların yolu. Deməli, faylları adlandırarkən bu arada bu ulduz və yaxud da sual işarəsi bizdə faylın maskaları adlanır. Deməli, fayl maskaları adlanmış olacaq. Deməli, indi növbəti hissə gəlir bizdə qovluqlar, kataloqlar. Bunlar haqqında məlumat verməmişəm. Deməli, qovluq nədir, kataloq nədir, fayl nədir? Bu arada faylın yolu burada var idi, bircə dəqiqə. Faylın yolu hissəsində bura əlavə edirəm, burada izah edərik. Deməli, bu belə. İndi faylın yoluna keçməmişdən əvvəl bizdə var idi, dedim ki, kataloqlarımız var idi. Kataloqlar nədir? Kataloq nədir, qovluq nədir, fayl nədir? Daha doğrusu kataloq faylları nədir? Kataloq faylları informasiyalarını özlərində saxlayan xüsusi fayllar olmuş olacaqdır. Windows əməliyyat sistemində belə qeyd edə bilərik ki, kataloqlar özləri də bizdə qovluq adlandırılmış olacaqdır. Bəzən kataloq nədir, qovluq nədir qarışdırırlar. Kataloqlarda faylların tam adı, ölçüsü qeyd edilmiş olacaqdır. Deməli, fayllarda kataloqların fərqləri nədir? Deməli, kataloqların daxilində başqa bir kataloqlar qeyd olunur. Və bunlar bizdə artıq alt kataloq olacaq. Ümumiyyətlə, faylın yolunda, məsəl üçün, belə bir kataloqlarımız var. Həmin bu kataloqda başqa bir kataloq qeyd edilirsə, bu artıq bizim alt kataloqumuz olacaqdır. Kataloqların adlarında olan tələbat fayllarda olduğu kimidir. Müəyyən bir mexanizmlə işləyir. Amma fayllarda olduğu genişlənmə kataloqlara aid edilmir. Artıq kataloqlarda genişlənmələrdən istifadə edilmir. Daha sonra
Bu arada məsəl üçün soruşa bilər, istifadəçinin işlədiyi kataloq bizdə cari kataloq adlanmış olacaq. Bu da belə. İndi gəlirik hansı hissəyə? Məsəl üçün bu arada kataloqları adlandırarkən bir kataloqun məsəl üçün adlandırılması zamanı digərlərindən slash vasitəsilə ayrılmış olacaq. Burada məsəl üçün bu formada fikir veririk, slash vasitəsilə kataloqlardan baş kataloq digərlərindən ayrılmış olacaq. Sonra gəlirik növbəti hissə bizdə faylların haqqında danışmış olurduq. Faylların haqqında nələri qeyd etmədik? Bayaqları fayl haqqında danışanda hansı tip fayllarımız var idi biz qeyd etdik? Bizdə icra olunan fayllarımız var idi. Bəli, sənədlərimiz var idi. Bir də konfigurasiya faylları var idi. Bir də fayllarda müəyyən bir xassələri qeyd etmək olar. Məsəl üçün, hansı tip fayllarımız var? Məsəl üçün, read-only var. Bu nə olacaq? Read-only. Yalnız oxu üçün nəzərdə tutulan fayllar olacaq. Sonra H hərfi var, hidden. Hidden gizli olan fayllar olacaq. Yəni, belə deyim, standart əməliyyatlara daxil edilmir, gizlədilmiş olur və müvəqqəti xidməti həyata keçirmiş olan fayllar olur. Yəni, pəncərədə görsənmir, gizli fayllar olur. Ki, faylların gizlədilməsindəki əməliyyat sistemindən görmüşdük. Məsəl üçün, hər hansısa bir sənədin faylın üzərinə gələndə bunun daha doğrusu propertiyasından gəlib bunu gizlədə bilirdik. Fikir verib, hidden edib həmin faylı gizlətmək mümkün idi. Daha sonra sistem faylları var idi. Bunlar isə əməliyyat sistemində istifadə edilirdi. Onları dəyişdirmək mümkün olmurdu, silə bilmirdi. Əməliyyat sisteminə yüklü olan fayllar idi. S hərfi ilə işarə edilir. Bir də arxiv faylları var ki, ehtiyat arxivləri yaratmaq üçün istifadə edilir. Deməli, gizli oldu. Sistem faylları oldu, read-only oldu, bir də nə dedik? Arxiv. 4 dənə faylı qeyd etmiş olduq. Deməli, faylı qeyd edəndən sonra biz gəlirdik faylın yolu haqqında danışmağa. Bayaqları göndərdim əslində. Bəli, buradaydı. Deməli, faylların yolu necə olur? Düzülüşü necədir? Qeyd etdik ki, istənilən hər hansısa bir faylı adlandırarkən müəyyən bir struktura, müraciətə malik olur və yaxud da biz fayla müraciət etmək üçün onun bir strukturları olur, müəyyən bir yoldan keçməliyik. Məsəl üçün, mən bu doc faylına müraciət etmək üçün və yaxud da info.fc faylına müraciət etmək üçün müəyyən yoldan keçməliyəm. Deməli, burada faylları adlandırarkən ilkin olaraq diskin adı qeyd edilir. Diskin adı kataloq, baş kataloq olsun, digər fayl adlarından qoşa nöqtə vasitəsilə ayrılmış olacaqdır. Daxilində yerləşən qovluqları da bir-birlərindən ayırmaq üçün mütləq şəkildə slash işarəsindən istifadə etmiş oluruq. Sonda isə məsəl üçün nə yerləşir? Genişlənməsi hansı tip genişlənməyə malik olduğu faylın bildirmiş olacaq. Məsəl üçün deyirəm ki, D qoşa nöqtə, bəli, FC Akademi, məsəl üçün qeyd edirəm, nə qedirəm? Məzun günü və yaxud da belə bir şey qeyd etmək olar. Nöqtə, məsəl üçün MP3 və yaxud da MP4 video şəklində bu formada qeyd etmək olar. Sonra növbəti hissə gəlir bizdə fayl sistemləri haqqında. Faylların axtarışını qeyd edəndən sonra faylın sistemləri gəlir. Fayl sistemlərini qeyd etməmişdən əvvəl bizdə sektor, klaster, cığır anlayışları var. Bunlardan harda istifadə edirik? Ümumiyyətlə, diskin fiziki və yaxud da mənfi strukturlarını ifadə etmək üçün müəyyən bir anlayışlardan istifadə edilir. Bilirik ki, kompüterləri ümumiyyətlə uzun müddət yaddaşda saxlamaq üçün biz sərt diskdən istifadə edirik. Bu da diskin daxili haqqında bəzi şeylər vardır. Diskdəki məlumatlar həmin bu diskin daxilidir. Deməli, diskdəki məlumatlar bilirik ki, cığırların üzərinə yazılır. Cığırlar da fikir veririk, bölünəcək. Cığır, fikir veririk, dedim ki, diskdəki məlumatlar cığırların üzərinə yazılır. Yəni, məlumatların yazıldığı yer bizdə cığırlar olacaq. Deməli, cığırlara da fikir veririk. Diskin cığır və yaxud da sektorlara bölünməsi, mən baxıram ki, disk sektorlara, bir də cığırlara bölünür. Bəli, diskin cığır və yaxud da sektorlara bölünməsi bizdə fiziki formatlaşmanı ifadə etmiş olacaqdır. Fikir veririk cığıra. Cığırlar elə bil ki, bir böyük uzun halqadır. Halqanın da bölünməsi artıq sektorlar olacaq. Həmin bu elə bil ki, pizza dilimində bu kiçik bu hissələr sektorlar olacaq. Deməli, diskdəki məlumatların yazılması bizdə cığırlara yazılır. Onlar da dedik ki, sektorlara bölünür. Sektorlar elə bil ki, bir parça-parça hissələri ifadə etmiş olacaqdır. Deməli, daha sonra sektor anlayışı qeyd etdik. Sektor özü nədir? Baxıram, sektorlar verilənlərin oxunub yazılması üçün istifadə edilən ən kiçik vahid olacaq. Deməli, faylın hissələrinin yazıla bilməsi üçün ən kiçik ünvanlanan elementləri də biz sektor olaraq qeyd etmiş oluruq. Bəs burada klaster anlayışı gəlir. Klaster anlayışı hardan çıxır? Fikir verir, diskin kiçik həcmli nömrələnmiş hissələrə artıq bizdə klasterlər adlanmış olacaqdır. Diskin, belə deyim, formatlaşdırma da deyə bilərik və yaxud da klaster olaraq da adlandıra bilərik. Diskin kiçik həcmli nömrələnmiş hissələrini biz, deməli, klaster adlanmış oluruq. Klaster haqqında nəyi qeyd edə bilərəm? Klasterə fayl hissəsini yerləşdirməklə yanaşı,
həmin faylın ad hissəsini də yerləşdirmək olur. Ümumiyyətlə klaster və yaxud da diskdir, cığırdır, bunlarla bağlı məsələ tipi düşür qəbula. Daha doğrusu sınaqlara, admin sınağına düşüb. İndi qəbula hansı tip düşüb, ona da baxmış olacağıq. Deməli, klasterlərə bircə dəqiqə burada sual olmalıydı. Deməli, klasterlərə yerləşməsi ilə bağlı bir dənə sual var idi burada. Elə görmüşdüm, elə yadımda qalıb. Aha, fikir veririk. Yox, burada yox idi. Mən bunu sual olaraq gördüm. Yox, belə riyazi sual demək olar ki, heç baxacaq indi suallara. Riyazi tipli sual necə düşüb? Deməli, riyazi tipli sual olmalıydı. Mənim elə yadımda qalıb ki, ən az bir dənə riyazi tipli sual görmüşdüm. Riyazi tipli sual daha az düşür, mətn tipli daha çoxdur. Deməli, burada riyazi tipli faylın yerləşməsi ilə, yəni bir klasterə bir fayl yerləşə bilər. Bunu yaddan çıxartmırıq. Yəni, məsəl üçün deyir ki, tutaq ki, deyir 8 kilobayt tutuma malik olan bir klaster verilir. Onu nə qədər, məsəl üçün, disk sektorundan, məsəl üçün 3 kilobaytlıq nə qədər disk sektorunda, daha doğrusu fayl yerləşdirmək olar. Faylın yerləşməsini soruşursa, nə qədər fayla yerləşdirmək olar? Yəni, bir klasteri bir fayla yerləşdirə bilərik. Bunu yaddan çıxartmırıq. Yəni, bu tip sual veriləndə elə cavabı bir olaraq götürmüş oluruq. Deməli, nəzəri hissələrinə qeyd edərəm. Nəzəri hissələrinin suallar olan hissələrində nəzəri hissəsi haqqında məlumat verəcəm. Burada nəzəri hissənin, daha doğrusu praktiki hissənin sualları hansı tip ola bilər, onlara ilə test hissəsində baxmış olacaq. Deməli, fayl sistemləri gəlir. Fayl sistemləri nə idi? Müəyyən bir əməliyyatları yerinə yetirmək üçün istifadə edilir. Əməliyyat sistemlərində olur. Əməliyyat sisteminin bir hissəsi olub, bəli, diskdə fayllar və yaxud da kataloqlara giriş və yaxud da onların yerləşməni idarə etmiş olacaqdır. Müxtəlif fayl sistemləri var. Diskləri formatlaşdırmaq, optimallaşdırmaq üçün. Hansı fayl sistemlərimiz var? FAT16, FAT32, bir də interfeys fayl sistemləri var. Ki, əvvəllər, məsəl üçün, FAT16 fayl sistemindən istifadə edilirdi. FAT16 fayl sistemi adından da göründüyü kimi yaddaşda cəmi 16 bit yaddaş sahəsi olmuş olacaqdır. Hər bir klasterin ünvanı da 16 bitə bərabər olmuş olur. Deməli, yaddaş sahəsi də 16 bitdir, klasterin ünvanı da 16 bitdir. FAT16 fayl sistemlərində burada qəbula necə suallar düşə bilər? Deməli, FAT16 fayl sistemləri 16 mərtəbəli olacaq. Klasterin ölçüsü də dedik, FAT16-da 16-dır. Deməli, ünvan sayı ən çoxu 2/16 sayda ola bilər. Bir də disklərin həcmləri ilə bağlı düşür. Məsəl üçün, faylın həcmi maksimum FAT16-da 2 GB ola bilər. Diskin həcmi isə 4 GB ola bilər. Deməli, fayl sistemləri 3 dənədir. Birinci FAT16-dır. FAT16-da dedik, faylın ölçüsü 2 GB-dır. Diskin həcmi 4 GB-dır maksimum. Sonra gəldi FAT16 fayl sistemi. Bilirik ki, fayl sistemləri getdikcə təkmilləşir. Klaster ünvanı dedik 16-dır, yaddaş ünvanı 16 bit idi, 2/16 sayda maksimum ünvan var idi FAT16-da. Deməli, interfeys, daha doğrusu FAT32 fayl sistemi yarandı. FAT32 niyə yarandı? Bilirik ki, getdikcə informasiya tutma arta bilər, texnologiya yeniləşir. Ona görə də yeni əməliyyat sistemindən istifadə edilir, fayl sistemindən istifadə edilir. Deməli, FAT32 fayl sistemi yaradır. FAT32 də 16-da olduğu kimi burada yenə 32 mərtəbəli olacaqdır. Daha sonra burada nə olacaq? FAT32 fayl sistemində ünvan sayı 2/32 sayda ünvan sayı olmuş olacaqdır. Bunu dedik, klasterdə 2/32 sayda klaster ünvanı olur dedik, 32 bitlik olur. Əlavə olaraq burada klasterin ölçüsü 32 bitlikdə 8 kilobaytdan 64 kilobayt arasında yerləşmiş olacaq. Diskin həcmi necə dəyişəcək? Diskin və yaxud da faylın. Bayaqları fayl 2 idi, disk 4 idi. İndi isə fayl 4 olacaq, 4 GB olacaq. Disk nə qədər olar sizcə? Diskin də ölçüsü 8 terabayt olacaq artıq. Bunlar gigabayt idi, diskin ölçüsü isə artıq 8 terabayta bərabər olmuş olacaq. Elə bil ki, 2, 4, 4, 8. Bir dənə 8 terabaytdır. Daha sonra yenə də texnologiya inkişaf etdikdən sonra növbəti fayl sistemi, interfeys fayl sistemi yaradır. Interfeys fayl sistemindən qəbula sual düşübmü? Bəli, dəfələrlə düşüb. Interfeys fayl sisteminin haqqında properties, bəzi xüsusiyyətlərini bilməliyik. Interfeys fayl sisteminə baxırıq, əsas özəlliyi onun təhlükəsizliyinin yüksək olmasıdır. Həmçinin bu sistemdə fayllar diskdə yazılanda avtomatik olaraq sıxılır, yaddaşa qənaət edilir. Deməli, informasiyaları sıxır, yer açır, təhlükəsizliyi təmin etmiş olur. Daha sonra Windows əməliyyat sisteminin özü də interfeys fayl sistemində istifadə edilmiş olur. Interfeys fayl sistemindən əlavə olaraq diskin həcmi artıq burada disk 8 terabayt idi də. Deməli, burada artıq interfeys fayl sistemində diskin həcmi
556 terabayta bərabər olmuş olacaq NTFS fayl sistemində. Əlavə olaraq belə deyə bilərik ki, NTFS fayl sistemi haqqında onu qeyd edə bilərik ki, burada əsas üstünlükləri nədir? Dedik ki, burada mühafizəni yerinə yetirirdi, təhlükəsizliyin yüksək olması idi. Bu arada yenə uyğunluq olaraq düşür. Hər bir istifadəçi üçün ayrı bir zibil qutusu olur. Deməli, hər biri üçün ayrı bir zibil qutusu ilə təmin edilmiş olur. Sonra dedik, arxivləşməni yerinə yetirdi, təhlükəsizlikdir, fayl və qovluqların şifrələnməsidir, bərpasıdır, sonra sıxılmasıdır, yerin açılmasıdır qeyd etdik. Daha sonra nə dedik? Böyük həcmli informasiyalarla daha qənaətli şəkildə işləmiş olurdu. Bu da oldu NTFS fayl sistemlərinin əsas propertiyası, belə əsas xüsusiyyətləri. Daha sonra baxaq görək nəyə qeyd edə bilərik. Bir də məsəl üçün klasterlə bağlı məsələlər olur. Məsəl üçün klasterlə bağlı necə tip məsələlər ola bilər? Tutaq ki, bizə deyir ki, klasterin ölçüsünü verib bizə, klasterin ölçüsü deyir ki, 4 kilobaytdır. 4 kilobaytdır. Aha, klasterin ölçüsü 4 kilobaytdır. Deməli, biz bunu 9 kilobaytlıq ölçüdə olan mətn faylına yerləşdirmək istəyirəm. Bu halda klaster fayla necə yerləşdiririk? Deməli, indi sonda soruşur ki, bizdə faylı saxlamaq üçün nə qədər yer tələb edilər. Mən bilirəm ki, klasterimin ölçüsü 4 kilobaytdır. Gəlirəm, klasterimi buradan çəkirəm. Deməli, birinin ölçüsü 4 kilobaytdır. Aha, buradan qeyd edirəm. Və deyirəm ki, mənim 9 kilobaytlıq mətn faylımı klasterlərə yerləşdirmək istəyirəm. Deməli, bu 9-un 4-ü bura yerləşəcək. Daha sonra 9-dan qaldı da 5-i. 5-indən 4-ü bura yerləşəcək. Aha, 8. Deməli, biri qaldı. Birini ata bilmirəm axı. Biri də bura yerləşəcək. Deməli, 3 klasterə yerləşmiş olacaq. Amma bunun məndə desə neçə dənə klasterə yerləşər? Deməli, 3 dənə klasterə yerləşəcək. Amma desə ki, məndən ümumi yaddaşda nə qədər yer tutar? Yaddaş hissəsini tap. Mən də 3-ü nəyə vuracam? Klasterin ölçüsünə. 3-ü də 4-ə vuracam. 12-ni tapmış olacam. Əgər klasterin sayını soruşsa 3 klasterə yerləşir. Daha sonra ümumi yaddaşda yerin soruşsa 12-yə bərabərdir. Bəs desəydi ki, həmin bu klasteri, daha doğrusu klasterin ölçüsü bu qədərdir. Bunu nə qədər fayla yerləşdirmək olar? Bir klasteri elə bir fayla yerləşdirmək olur. Onda cavab 1 olur. Fayla yerləşməsini soruşanda bir fayla yerləşdiririk. Nə qədər klasterə yerləşdi? 3 klasterə yerləşdi. Amma yaddaşda yerini soruşsa, yaddaş hissəsini 12 kilobayta bərabər olmuş olacaq. Bu da belə. Bu arada bunu qeyd edəndən sonra sizə 3 dənə texnologiya haqqında da məlumat verəcəm. Bizdə hansı texnologiyalar var idi? Əməliyyat sistemində istifadə edilə bilən. Bu qəbul sualıdır. Hətta açıq sual olaraq məsəl üçün qəbula düşür. Gəlin ona baxaq. Daha sonra testlərinin izahına növbəti videoda baxmış olacağıq. Deməli, indi baxıram, dedim ki, bizdə 3 dənə texnologiya var. Hansı texnologiyalardır? OLED texnologiyasının adını eşitmişik. OLED texnologiyası. Deməli, Windows əməliyyat sistemi və yaxud da əməliyyat sistemində istifadə edilən 3 dənə texnologiya var. Texnologiya. Buradan qeyd etdim. Logiya. Belə. Bu formada. Texnologiyanı qeyd etdim. OLED texnologiya nədir? Bir proqram daxilində başqa bir proqramı açmaq üçün biz OLED texnologiyasından istifadə edirik. Fikir və OLED Object texnologiyasıdır. Mən hal-hazırda PowerPoint-dayam. PowerPoint-dan çıxıb Excel-ə və yaxud da başqa bir proqrama keçid edəcəm. Bu OLED texnologiyasıdır. Əlavə olaraq bizdə hansı texnologiya var? Play and Plug texnologiyası var. Deməli, texnologiyası var. Bu nə deməkdir? Bu elə bil ki, xarici qurğularla bağlı olan hissələri tapıb yükləyir. Qurğularla bağlı olan hissələri, qurğularla əlaqələndirilmiş hissələri tapıb yükləyir. Belə yadda saxlayırsınız bu texnologiya. Daha çox hardware qurğuları ilə bağlı düşür variantda. Üçüncü də var bizdə drag and drop. Bu da bir texnologiyadır, drag and drop texnologiyası. Bu texnologiyada isə mouse'un sol düyməsi basılı halda sürüşdürüb aparmaq. Deməli, bu texnologiyada necə istifadə edirik? Mouse'un sol düyməsi basılı halda sürüşdürüb aparırıq və yaxud da shift düyməsindən istifadə edirik. Əgər variantlarda belə bir şey görsək, onda deməli drag and drop texnologiyasını götürürük. Və yaxud da belə sual olaraq düşür, əməliyyat sistemində və yaxud da Windows əməliyyat sistemində hansı texnologiyalardan istifadə edilir? Həmin bu 3 texnologiyadan istifadə edilmiş olacaq. Deməli, bununla da biz demək olar ki, əməliyyat sistemi ilə bağlı olan hər şeyi demək olar ki, qeyd etmiş olduq, hər şeyə toxunmuş olduq. Ümid edirəm ki, video izahı faydalı olmuşdur və artıq növbəti izahda biz həmin bu əməliyyat sistemindən qəbula düşmüş sualların izahına baxmış olacağıq. İnşallah gələn video dərslərdə görüşənədək. Hər birinizə uğurlar əziz tələbələr.